Səni mən yox, qəlbim sevdi. Günahkar mən deyiləm, qəlbimdir. Sənsiz mən ağlamadım, gözlərim ağladı. Günahkar mən deyiləm, gözlərimdir. Nifrətim sənə daha da artdı. Nifrətim sevgimi əlimdən aldı. Səni sevirəm deyən o şeirə qulaq asan yardı. De görüm hansıdır nifrət, hansıdır sevgi. Sən yalanlar içində boğulacaqsan. Hər zaman, hər zaman mən axtaracaqsan. Tapa bilməyində məni, başını daşdan daşa vuracaqsan. İlk sevgimi unutmağa dözdüsə ürəyim, İnan ki bu sevgimi unutmağa da dözəcək. Və elə bir gün gələcək ki, başqasını yenidən sevəcək ürəyim. Sevgim dəniz olacaq, içində sən boğulacaqsan. Sən mənsiz tək qalacaqsan. Gözünün qabağına gələndə mənli günlərin, yastığı qucaqlayıb yenə sən ağlayacaqsan. Sevgidən danışıb güldürmə məni. Sevgini anlasaydım bilərdin nə qədər sevirdim səni. Unuda bilməyib hər zaman düşünəcəksən məni. Heç vaxt qəlbindən silib ata bilməyəcəksən mən olan sevgini. Bax onda biləcəksən mənsiz həyat olmaz. Onda biləcəksən ki mənsiz həyat yaşanmaz. Əlini alıb telefonu yığacaqsan məni. Mən də deyəcəm səndən mənə yar olmaz. Vicdanın sızlamadı mənə yalan danışanda. Vicdanın olmadı sevgimi əlimdən alanda. Vicdansız insansan yaşayırsan həyatda. Düşünmədin günah olar sevgi uğurlamaq. Düşünmədin günah olar səni sevənə yalan danışmaq. Düşünmədin günah olar sevgimin oduna benzin töküb alışdırmaq. Səndə axı vicdan yoxdur düşünəsən. Səndə axı vicdan yoxdur düzünü deyəsən. Məndən yox, heç olmasa Allahdan qorx. Həyatda oxdan yox, onun yayından qorx. Belə yaşamaqdansa götür bıçağı qəlbinə sox. Axı səndə ürək yoxdur bu dediklərimi desən. Səndə ürək hardan olsun, əgər ürəyin olsaydı, mənim nə çəkdiklərimi bilərdin. Mənim nə çəkdiklərimi bilsəydin inan, məni sevdiyindən daha da çox sevərdim. Nifrətim sənə olan sevgimi mən unutdurdu. Sevgin deyildi, yalanların idi kəsti mənim yolumu. O qədər yalan danışmışdın ki, hər gecə qatırdım yuxumu. Ayıqdı məni yuxudan yalanlarım. Nə olardı acana düşünərdin mənə ay qansız. Heç nə yox, bir tək Allahdan qorxay vicdansız. Düşünmədin bu insan yetimdir anasız atasız. Sən Allahla tək qoyuram. O versin sənin cəzanı. Unutma, haqq olan sevgi deyil Allahdır. Çünki sevgini de insanı da Allah yarattı. Bu son sözlerimle tamamlayıram. Bu şeiri yaza yaza ağlayıram. Bir daha onsuz da görmeyeceksen. Ne de ki sesim işitmeyesin. Elvida, vicdansız yarım. Vicdansız yarım.